Bizdə insanlar var, oturub işləyirlər. Uqaynar xətti biz hər anbağını izləyirik. Hələ ki, mən bildiyimə görə və siyakım sluçi Azərbaycan vətəndaşlarından şükürlər olsun ki, xəsarət alan yoxdur. Lakin bizdə hər an təhlükəli və narahat edici xəbərlər gəlib çatır. Məsəl üçün, bizdə bir diplomatımızın ailəsi Mirqoradda yaşayır və orada hərbi aerodromu darmadağın eləyiblər. Mirqoradın yaxınlığında ya da Xarkovdan narahat edici xəbərlər gəlir. Bizdə Xarkovda vətəndaşlarımız çoxdur. Nə qədər konkret biz deyə bilmərik. Biz zəng elədik diaspora rəhbərləri təşkilatlarına, lakin onlar bəziləri artıq Azərbaycandadırlar, bəziləri bunu deyə bilməzlər. Xarici İşlər Nazirliyi ilə, Cənab Nazirlə mütəmadi əlaqə saxlayırıq və biz Türkiyə səfirliyi ilə, Ukraynadakı Türkiyə səfirliyi ilə əlaqə saxlamışıq və doğrudan da məsləhət belədir ki, biz hələ ki öz yerimizdə olaq və əsası odur ki, biz hərbi qüvvələrinin, hərbi obyektlərin cəmləşdiyi ərazilərdən bizim sakinlərimizi çəkindirək, mümkün qədər oradan uzaq olsunlar. Deməli, sərhəd vilayətlərinə ümumiyyətlə səyahət eləməsinlər, öz deməli, evlərində qalsınlar, hələ ki bu ən təhlükəsiz variantdır, çünki bildiyimizə görə bütün yollar tıxacla doludur. Deməli, bir bizim dostlarımızdan biri çıxmaq istəyirdi Kiyevdən, 3 saata hələ Kiyevdən çıxa bilmir, böyük tıxaclardır. Ona görə biz xüsusi hallarla bağlı biz qaynar xət açmışıq, qaynar xət işləyir, 24 saat işləyəcək. Deməli, telefonlar belədir, 300-73-505-40. Şamxal İsrafilzadə qaynar xəttdə oturur, hər an vəziyyəti izləyirik və orada biz məlumatları verə bilərik. Bizim elektron ünvanımız kiev@missionmission.info.gov.az. Deməli, Xarkovda da bizdə qaynar xətt işləyir və orada da Fəxri Konsulluğu ilə +38 057 730 531 telefon xətti ilə əlaqə saxlaya bilərsiniz. Hələ ki panika üçün əsas yoxdur. Biz diplomatlar olaraq hamımız iş başındayıq. Biz diplomatların ailələri də Kiyevdədilər. Əlbəttə ki, mən fikirləşirəm onların evakuasiyası haqqında. Siyahlar hazırdır, maşınları biz hazırlayırıq. Lakin göstəriş olmasa biz Kiyevi tərk edə bilməyəcəyik. Hər halda biz hələ ki buradayıq. Vəziyyət bizdən nisbətən gərgindir. Lakin dezinformasiyalara inanmayın. Biri deyir, Xarkovu tutub Rus ordusu, biri deyir, Lvovu tutub. Hələ ki, informasiyalar dəqiq deyil. Demək istəyirəm ki, burada demək olar ki, WhatsApp-dan və internetdən başqa adi telefonlar da işləmir. Bizə çox çətindir, harası zəng eləmək. Telefonlar blokada olunub və telefon vasitəsilə, telefon xətləri vasitəsilə biz demək olar ki, heç yerə çıxa bilmirik. Ona görə biraz çətindir bizim üçün. Hələ ki, vəziyyət bu qədər, belədir. Çox təşəkkür edirəm sizə dolğun informasiya. Lakin yenə də deyirəm, konsulluğumuz işləyir. Konsulluğumuz indi də iş başındadır. Cəmaatlar burada cəmləşib. Biz onlara deməli, həm arayışları, həm yollayışları 30 gün müddətində etibardadır. Onlar hər an deməli, gələ bilərlər və o yollayışları götürə bilərlər. Amma haradan çıxmaq, çünki hava məkanı bizdə bağlıdır. Və yollar da demək olar ki, hələ ki bloklanmışdı və mən hesab edirəm ki, bu daha təhlükəlidir indi şosselərlə və böyük yollarla gedmək. Çünki aviasiya öz işini görür, ona görə öz yerlərində qalsalar yaxşı olardı. Hələ ki, mənə elə gəlir ki, bütün zərbələr hələ ki hərbi obyektlərə gəlir.